90-cı illərin əvvəllərində Azərbaycanın üzləşdiyi erməni işğalı, digər tərəfdən hakimiyyət uğrunda siyasi mübarizələr, daxili parçalanmalar ölkəni ölüm ayağında qoymuşdu. Həmin dövrün bugün də ciddi şəkildə təhlil olunmasına, araşdırılmasına ehtiyac var. Millət vəkili Fəzail Ağamalı hesab edir ki, o illəri yaşamayan gənc nəsilə müstəqilliyimizin nəyin bahasına qorunub saxlandığı öyrədilməlidir. Tarix unudulmamalıdır. Bununla həm də gələcəkdə dövlətçiliyimizi bu cür təhlükələrdən qoruya bilərik. Bu fəlakətdən Azərbaycan xalqının özü özünü xilas elədi, ayağa qalxdı və xilasyarımız olan Heydər Əliyevi Naxçıvandan Bakıya dəvət etdi ki, onun gəlişi ilə Azərbaycan bütün bu fəlakətlərdən uzaqlaşdı və Azərbaycanda sözün həqiqi mənasında müstəqil dövlət quruculuğu prosesi başladı və bugün qurduğumuz dövlətə görə, yaşadığımız bu gün cəmiyyətə görə biz Ulu Öndərimiz Heydər Əliyevə borçluyuq. Ve onun sayesinde, onun gerginemeyle bugünkü Azerbaycan'ın mühkem temeli koyuldu. Ve ondan sonra 2003. yılda hakimde gelen İlham Əliyev bu devleti daha da güçlendirdi. 44 günlük zəfər müharibəsini bize yaşattı. Gururumuzu özümüze qaytardı. Zədələnən mənliyimizi özümüze verdi. Ve dünya müqayisəsində Azerbaycan'ın nüfuzunu ve gücünü nümayiş etdirdi. Ve bugün biz qalib xalq kimi fəxr edirik. Gürür duyuruq ki, bizim torpaqlarımız işğaldan azad etdi. Bunu işğalı Azərbaycana və bu azadlığı işğala son qoymaq Azərbaycana verən cənab prezidentim İlham Əliyev oldu. Bu, Heydər Əliyevin dövlətçi təməlinə, sökəndiyinə görə biz bunu unutmalı deyilik. Və gənclərimiz də hər zaman bütün tarix kitablarında, bütün sizin kimi deməli telekanalların verişlərində dünənki fəlakətləri unutmalı deyil. Onu öyrənib, onu oxuyub, dərk edib bugünkü dövlət quruluşunda özünün töhfəsini verməlidir. Necə ki, 44 günlük müharibədə bizim gənclərimiz o töhfəni verdilər.